Mənim yaxın dostum, qardaşım, dünya şöhrətli sənətkar, xanəndə, onun bütün titulları var, mən hamısını demək istəmirəm. Alim Qasımovun, Ustad Alim Qasımovun yaxınlarda 60 illik yubileydir. Bunu mən, onun özünün xəbəri yoxdur, mən bu hazırlığı görmüşəm. Neysə, çünki mən dəfələrlə onun ad günlərində olmuşam, çağırır məni. Ona görə də yadımda qalıb ki, avqustun 14-i Alim Qasımovun ad günüdür. Və mən bir-iki il bundan qabaq dedim ki, mən bu kişiyə nə hədiyə edeyim? Biz bir yerdə oxumuşuq, uzun illərdə dostluğumuz davam edir. Birdən yaxın Alim Qasımov olan məhəbbətimdən, rəğbətimdəndir ki, bir təbim cövlağına gəldi. Dedim ki, şeirdən artıq bir hədiyə olmaz. Çünki Alim Qasımov üçün söz çox qiymətlidir. Mən də bir belə bir mədhinamə yazdım onun yubileyinə. Xoşbaxtlıqdan da alındı təbim, rəvan oldu. 15 beytlik bir gözəl şeir alındı. Və istəyirəm mən həmin şeiri oxuyum və Alim Qasımovun ad gününə mən onu ünvanlayım. Şeir də belədir. Ustad Alim Qasımovun 60 illiyinə ithaf. Alim ey ustadı bi həmta, salam olsun sənə. Soltu şiirin ləhcəsi əla, salam olsun sənə. Sən könüllər mülkünün bir nəğməxan sultanısan, etmisən aləmləri əhya, salam olsun sənə. Ad günün olsun mübarək, 60 yaş çox deyil, 100 yaşından sonradır qovğa, salam olsun sənə. Ləhn-i Davudə bərabər soğutinin müştağıdır, minlər ilə aşiq-i şeyda, salam olsun sənə. Mən səni bir sadə dil, insan əziz dost bilmişəm, sənətin dürdanəsi, yekta, salam olsun sənə. Sidq-i ixlas ilə Allah beytini etdin təbaf, Hacı Alim, sahibi təqva, salam olsun sənə. Sən ki bir məktəb yarattın, çün bunu aləm bilir, məktəb azdır, bəlkə bir dərya, salam olsun sənə. Zövq-i şövq ilə öz övladın sənə şagird olub, əl-ələ verdiz gəzib dünya, salam olsun sənə. Bir şəirdin də bizim evdə yetib kamilliqə, Aqilin oğlu Hüseyn Zira, salam olsun sənə. Seydəzim, Sabir, Mühəmməd Hadinin şux sözləri, sənsən ol Beytüs Səfa, güya, salam olsun sənə. İstərəm mən adına yüzlərlə beyt inşa edim, çün qələm aziz qalır valla, salam olsun sənə. Vaxt olardı, bizlərə tez-tez gələrdin, var ümid, xeyr əməl bir gün ola bərpa, salam olsun sənə. Arzum odur mənim, Allah səni hifz eyləsin, şad yaşa bundan da sonra, ta salam olsun sənə. Çarigahə, şuurə, şəhnazə, qətarə, dəşdiyə vermədin mi bir yeni ifa, salam olsun sənə. Alimə aqil verər qiymət, gər olsa təb-isaz, Hacbabadan dərs alıb imza, salam olsun sənə, imza, salam olsun sənə. Təbrik edirəm səni. Mən də öz adımdan təbrik edirəm ustadı, ailəmiz adından təbrik edirəm. Allah sənə uzun ömür, can sağlığı versin ustad. Biz səni çox istəyirik, var olasan daim, xalqımıza xidmət eləyib, bizi feyziyab eləyəsən, biz də səndən çox şey öyrənir inşallah. Var olasan, təbrik edirəm. Sağ ol, ömrün uzun olsun, can sağlığı.